Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. İsmailı rayonunun Namazgah kəndində Mercedes markalı minik avtomobili dərəyə aşıb. Oxu 24 Yomun Fövqadə Hallar Nazirliyinin saytına istinadən verdiyi məlumata görə, hadisə yerinə cəlb olunan Fövqadə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilas etmə qüvvələri sıxılı vəziyyətdə qalan iki nəfəri deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Zərdabda 9-cu sinif şagirdi bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. Oxu 24.com-un xəbərinə görə hadisə rayonun Dəkkiyaba kəndində qeydə alınıb. 2006-cı il təvəllüdlü Müzəffərli Selcan Elvin qızını ehtiyatsızlıqdan elektrik vuraraq öldürüb. Qeyd edək ki, Müzəffərli kənd orta məktəbinin 9-cu sinif şagirdi idi. Azərbaycanın qərb bölgəsində zəlzələ olub. Publiqla az xəbər verir ki, yeraltı təkanlar Daşkəsən rayonunda qeydə alınıb. Zəlzələnin gücü 3 bala yaxın olub. Zəlzələ nəticəsində ciddi fəsadlar yaranmayıb. Yeraltı təkanlar qonşu rayonlarda da hiss edilib, deyə bildirilib.